Bakı Slaviyan Universitetinin jurnalistika fakültəsinin müəllimi, jurnalist Mübariz Əhmədov vəfat edib. Muğan TV xəbər verir ki, bu barədə onun yaxınları məlumat yayıb. Onun ölümünə infarktın səbəb olduğu deyilir. Qeyd edək ki, 2003-2006-cı illərdə Bakı Dövlət Universitetində, 2008-2012-ci illərdə Bakı Avrasiya Universitetində və nəhayət 2009-cu ildən indiyədək əvvəlcə Bakı Slaviyan Universitetində çalışıb. 2013-cü ildə AMEYA-nın fəlsəfə, sosiologiya və hüquq İnstitutunun etika və estetika şöbəsinin dissertantı kimi, jurnalist etikasının problemləri mövzusunda dissertasiya işini müdafiə eləyərək, 2014-cü ildə fəlsəfə üzrə fəlsəfə doktoru elmi dərəcəsi və 2018-ci ildə dosent elmi adı alıb. Röya Ağayeva, Cavid Əhmədov, Muğan TV.